B variantına gəldin uşaqlar. B variantının testinə baxacaq burada. Səhifə 132. Choose the correct variant. Doğru variantı tapaq. Tom and David's mother. İkisinin ortaq anası deməkdir bu uşaqlar. Sonuncuya apostrof qoyuruqsa, bu yəni Tom və David'in anasının ortaq olduğunu göstərir. Bu düzdür. Bu düzdür uşaqlar. Mr. Brown yox. Mr. Brown uşaqlar S apostrof yox. Apostrof S olması lazım. Bu səhvdir ona görə. Baxın. Mr. Belə deyək. Brown. Apostrof S. The Brown. Ailə adında olanda isə S apostrof. Budur qaydamız. Yaxşı. Bunu bir kənara yazın uşaqlar. Bu səhvdir. Julianın və Mary'nin fikirləri. Hərəsinin burada öz fikri demək. Yəni həm Julianın, həm də Mary'nin öz fikri deməkdir. The Black. Bu da ailə adı olanda S apostrof olurdu. Bu qaydamız burada yazdığımız. Ona görə 2, 4 səhvdir. Bu iki nəfərin ortaq ability qabiliyyət deməkdir. Qabiliyyətləri olmaz. Yəni Dan və Anna'nın ortaq qabiliyyətləri məncə deyə bilmərik. Yəni məncə deməsində biraz yaxşı olmaz. Yəni Anna'nın fərqli qabiliyyəti olmalıdır. Dan'ın fərqli qabiliyyəti olmalıdır. Yəni 1 ilə 3 burada sadəcə 1 ilə 3 doğrudur. Dedik və keçdik 2-yə. The convention gives children the right to life. Demək, konvensiya deməkdir. Konvensiya uşaqlara verir, yaşama hüququ verir, dedi uşaqlar. Hansı hüquq, yaşama hüquq burada müəyyənlik olduğundan ona görə qarşısında sizə artikl işlətdik. Bir sonrakına baxaq, children cəmdədir uşaqlar. Burada C variantı oldu. Cəmdə olduğunda, bax, evdən sonra cəm gəlməz təhkələr, işdən də sonra təhkələr, bunları çıxdıq. Bax, uşaqlar, baxaq, burada harm ziyan verir, health sağlamlıqlarına. Bu isimdir uşaqlar. Özündən sonra isim gələni tapacaq. Z-dən sonra isim gəlməz. Z-dən sonra isim gəlməz. Z-dən sonra isim gələr. Yəni B variantı doğru variantımız olacaq. B variantı. All children are protected from dangerous work which can harm their health. Bütün uşaqlar qorunurlar təhlükəli işlərdən hansı ki onların sağlamlıqlarına ziyan verə bilər. Dedik 4-də baxaq. If you are always short of time, short of time. Baxın uşaqlar, be short of time, vaxt qıtlığı olmaq. I am short of time, mənim vaxtım azdır. If you are always short of time, you should make changes in your lifestyle. Many changes ya da a few changes ola bilər. Many yoxdur, C variantı yazaq. Baxın, changes dəyişikliklə cəmdir. Elotdan sonra isim gəlməz, maçdan sonra cəm gəlməz, sayılmayan gələr. Few, yox, elitdən sonra sayılmayan gələr. Few uşaqlar inkar cümlələrində işlənir, inkar mənalı işlənir. Əgər sənin həyatında vaxtın azdırsa, sən dəyişikliklər eləməlisin həyat tərzində, orada C bəndi olacaqdır. Biraz dəyişikliklər eləməlisin. 5-ci suala baxaq. Sifətin dərəcəsini qoyacaq uşaqlar. Degree of adjectives sifətin dərəcəsi. My parents are people. Mənim valideynlərim baxın, ən qoyanmazsınız. Əndən sonra uşaqlar sayılan tək gəlməlidir. Maşdan sonra müqayisə dərəcəsi sifət gələr. E-dən sonra sayılan tək gəlməlidir. E-dən sonra sayılan tək gəlməlidir. Qaldı C bəndi. Yəni, E-dən, əndən bunu isimdən bilirik. Bu iki artikldən sonra uşaqlar sayılan tək isim gəlməlidir. Yəni, a man, an apple. Yəni, sayılan tək gəlməlidir. People cəmdə olduğuna görə artikılları çıxdım. Qaldı very enthusiastic. My parents are very enthusiastic people. Mənim valideynlərim çox həvəskar insanlardırlar. Maçdan sonra niyə gəlməz uşaqlar? Maçdan sonra əgər sifət gələcəksə, maç more enthusiastic olması lazımdır. Belə olması lazım idi uşaqlar. Maçdan sonra müqayisə gəlməsi lazım idi. Dedik və keçdik. If you are old enough, əgər sən yetər qədər yaşlısan, you should be responsible for what you do. Sən məsuliyyətli olmalısan elədiyin şeylər üçün. Specialists think that young people should be given more freedom, deyə bilərik. More freedom. Baxın, freedom sayılmıyor uşaqlar. Məndən sonra cəm gələr, füydən sonra cəm gələr. Elotof resim gəlməz, füydən sonra cəm gələr. A bəndə doğrudur. Bu testləri də mən də ilk dəfə gördüyümə görə bəzən biraz fikirləşməklə vaxt gedə bilər uşaqlar. Ona görə
Hele de təcrübələnmək lazım deyil. Mən də ilk dəfədir bu testləri görürəm. Sizin üçün izah edirəm. 8-ə baxarcaq burada. Which interrogative sentences are correct? Hansı sual sözləri doğrudur? What rights does convention... Baxın uşaqlar, bir düzdür nəyə görə deyir? Hansı haqları konvensiya verir? Konvensiya bizim mübtədamızdır. Daz onun qarşısına keçib bir vardır. Yaraq bura biri kənara yazıq. How much rights? Maçdan sonra uşaqlar cəm gəlməz. Ona görə bunu çıxıram. How many rights does the convention problem? Burada da how many rights tamamlıqdır. Mübtədamız convention-dir. Daz da qarşısına keçib 3. Demək, konvensiya neçədənə hüququ elan edir? Does the convention proclaim children's rights? Konvensiya uşaq haqlarını elan edir. Bu da 4 də var. 4 də olur. 1, 2, 4. 1, 3, 4 var. What rights? Baxın uşaqlar. What rights tamamlıqdır. Convention mübtədamızın does the convention olması lazım idi. Ona görə yoxdur. 1, 3, 4 doğru cavabımız oldu. Which pairs are antonyms? Hansı cütlüklər antonimlər? Violence, şiddət, kindness, mərhəmət. Antonimdir. Harm, ziyan, damage, ziyan. Sinonimdir, lazım deyil. Sickness, xəstəlik, health, sağlamlıq. Antonimdir, götürək. Rule, yönətmək, govern, idarə etmək. İkisi də iyi yönətmək, idarə etmək deməkdir. Sinonimdirlər, getdi. Expense, xərc, fee, xərc. Sinonimdir, demək, biz üç bizim antonim olmaq. Getdi, ona baxaq. 1, 2, 3. Subculture, alt mədəniyyət, bir aşağı mədəniyyət deməkdir uşaqlar. A group of people having their own culture. Demək, bir qrup insan, öz mədəniyyətləri olan bir qrup insan. Subculture, uşaqlar, bir, məsələn, ölkədə kiçik azlıqlara deyirlər, məsələn. Məsələn, deyək ki, Rusiyada yaşayan Rusiya cəmiyyəti başqa, orada yaşayan Azərbaycanlılar başqa, yəni onlar subculture olurlar orada. Okay. Ban, yasaqlamaq deməkdir. An official prohibition. Rəsmi yasaqlama. Prohibit sözünü bayaqçı. Prohibit. Bir öncəki testimizdə də görmüşdük. Yasaqlamaq deməkdir. Prohibition ban 2-yə A oldu. Yəni 3-ə də C, 3-ə də B olar. Reign idarə etməkdir. Reign over the country. Ölkəni idarə etmək. Yəni rule idarə etmək. 3-ə də B. Reign sözünü də kənara yazmışıqlar. Reign idarə etmək kimi feildir. Amma isim olanda krallıq mənası var. Dedik və uşaqlar B variantını da izah elədim. Sizin üçün 132-ci səhifəyə də izah elədik. Bir sonraki variantına keçmək üçün bir sonraki videoya keçirsiniz. Sağ olun.